Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 13-də Bakının Xətai rayonundakı 249 və 138 nömrəli orta məktəb binalarının əsaslı təmir və yenidən qurmadan sonrakı vəziyyəti ilə tanış oldu. Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Hacıbala Abtalıbov əvvəlcə 249 nömrəli orta məktəbdə görülən işlərlə bağlı dövlətimizin başçısına məlumat verdi. Bildirildi ki, 1972-ci ildə inşa olunan məktəbin binası 2 korpusdan ibarətdir. 1280 şagird yerli məktəbdə 1400 şagird təhsil alır. Məktəbdə Azərbaycan bölməsi ilə yanaşı rus bölməsi fəaliyyət göstərir. Məktəb binasının sahəsi 2252 kvadrat metr, məktəbin ümumi ərazisi isə 19272 kvadrat metrdir. Yeni dərs il ərəfəsində məktəbin binası əsaslı şəkildə təmir edilib, sinif otaqları, fən kabinetləri yenidən qurularaq müasir avadanlıqla təchiz olunub. Məktəbin ətraf ərazisində də abadlıq və quruculuq işləri həyata keçirilib. Sonra prezident İlham Əliyev 138 nömrəli orta məktəbə gəldi. Bu məktəbdə görülən işlərlə bağlı da dövlətimizin başçısına məlumat verildi. Bildirildi ki, 2 korpusdan ibarət 138 nömrəli orta məktəbin binası 1977-ci ildə inşa olunub. 1176 şagird yerli məktəbdə 1020 şagird təhsil alır. Bundan əlavə binada Füzuli rayonunun 80 şagird yerli 30 nömrəli məcburi köçkün məktəbi yerləşir. 5600 kvadrat metr ərazisi olan məktəbin ümumi sahəsi 17800 kvadrat metrdir. Məktəbin bütün sinif otaqlarında, fən kabinetlərində təmir və yenidən qurma işləri yüksək standartlara uyğun şəkildə həyata keçirilib. Bu təhsil ocağının ərazisində abadlıq və quruculuq işləri aparılıb, yaşıllıqlar salınıb.